Möhtəm Prezident, dəfələrlə Siyirzan rayonunda istər təhsilində, istər mədəniyyətində, istər rayon icra hakimiyyətində, istər prokurorluğunda, Siyirzan rayon polis şöbəsində, məhkəməsində, yəni bütün idarələrdə baş verən qanunsuzluqlarla, təşkilatlarda baş verən qanunsuzluqlarla əlaqədə dostum Məhərrəm Ubeyşən və mən birlikdə istər yazılı surətdə, istər də video çəkiliş vasitəsilə prezident aparatına, həm də hüquq mühafizə orqanlarına müraciətlər etmişik. Çox təəssüf ki, müraciətlər əsasında gələn məmurlar, bələdiyimdə nümayəndələr öz mənafiələr xeyrinə həmən qanunsuz işləri örtbasız edib çıxıb gediblər. Bu dəfə müraciət şikayət edəcəyim Siyirzan rayon 3 nömrəli orta məktəbindəndir. Demək, orada aydın məsələ ki, bir neçə dəfə kadrlar vermişik gefilə. Hələ yenə də yetərincə materiallar var, faktlar, sübutlar. Dərs saatları pulundan satılır, siniflər pulundan satılır, tələbələrdən pul yığılır, müəllimlərdən pul yığılır. Saxta diplomla işləyənlər orada çoxdur. Hamısı da bundan səbəbkarı, belə deyim də, üstə təhsil şöbəsinin rəhbəri olub, Rəfail Hacıyev, məktəb direktoru olub, hal-hazırda o proseslər davam edir. Gəldi işləyənlər var. Məktəblər üçün ayrılan cari təmir pulları mənimsəməsi. Bundan başqa, həmin məktəblərdə adları gedib özləri gəlməyən tələbələr, yəni atistatın puluna satılması, bir çox hallarında, yəni qanunsuzluğun baş alıb getdiyini vurğulamışıq. Hətta deyədim ki, 3 nömrəli məktəbdə Azərbaycan Respublikası Baş Naziri Əli Əsədovun imzaladığı sənədcə Azərbaycan Respublikası qanunvericiliyinin tələblərinə aslında baxmayaraq ki, 65 yaş qadınlar, 68 yaş kişilər olmasına baxmayaraq 69 yaşında alkışlar evin tapşırığına bir böyük nəvəsi, dayı nəvəsi olan Sevda Şeydayevanın üzr istəyirəm bir dəfə familiyasını deyim, Səmayə Şeydayevanın işləməsi, hansı ki, nasıl əməkdar müəllim olsa da, hansı ki bunu dərs verdiyi tələbələrin heç biri dünya səviyyəli, ölkə səviyyəsində böyük bir institut universitetin qazanmaması, beynəlxalq müsabiqələrdə iştirak edilməməsi, özü də bunu birbaşa verilir. Əməkdar müəllim adı Rəfail Hacıyevin dövründə, çünki Rəfail Hacıyevin dövründə Rəfail Hacıyev ögənmişdi haqqı ədaləti tələb edən müəllim və işçiləri məhkəməyə biləndə, o da kimləri kimi onun vətəndaşların üzrə doğuzmağa, müəllimlərin üzrə doğuzmağa. Bundan hamısını başa düşürəm ki, həm bu təhsillər olub, olur, olacaq. Biz də bir vətəndaş kimi borcumuzun bu halları aradan qaldırılması. Bundan bir qarır, hər kəs bilir ki, təhsil məktəblərində hərbi dərslər keçirilir. Hərbi dərslərin keçirilməsi üçün də dövlət tərəfindən həmən təhsil ocaqlarına silahlar verilir, avtomat silahlar. Aldığı məlumata görə, bu məlumatı alsa bir 10-15 gündə almışam təxminən, sadəcə bunu sizinlə işləyirdik, dəqiq araşdırdık ki, görək həqiqətən bu düzdür, ya yox, birdən yalan informasiyalar, bunu araşdırmaq lazımdır. Məlumatı aldıqdan sonra bir müddət araşdırdık, həmən məktəbdə işləyən köhnə işçilərdən, hansı ki, hal-hazırda işləyən də var, işləməyən də var, təhsildə işləyənlərdən də, işləməyənlərdən də dəqiqləşdirdik, gördük ki, həqiqətən də həmən məktəbdə çoxdan da olsa bu silahlar itib, hətta bu silahların itməsinə əlaqədə Siyirzan rayon polis şöbəsinin belə xəbəri olub. Bu işə baş qoşulub, hansı ki silahlar kimin tərəfindən itirilib, kimin tərəfindən uğurlanıb, kimin tərəfindən satıb, hələ ki məsuliyyət, cinayət məsuliyyətlə cəlb olunan yoxdur, edilməyib, aldığı məlumata görə də, deyəsən, orada bəzilər olub, onları polis çəkçövlə saldırdan sonra qəşəng məbləq də alıb bunlardan, yəni bunlar da bıraxıblar azadlığa. Yəni bu, üçün də biraz ilk öncə gülməli gəlsə də mənə, sonra biraz oturdum, düşündüm ki, həq, öz millətinin evladına, öz millətinin balasına, qənim kesilən, düşmən kesilənlərdən hər neçə gözləmək olan, orada işləyən məktəb direktor olsun, ya indi, ya bundan qabaq, ya ondan qabaq, fərqi yoxdur, hansı ki o, pulun qabağına vicdanını əgənlər var, satanlar öz millətinə düşmən, dövlətinə, vətən xaini seçilənlər var. Onlar üçün fərqi yoxdur, pul hansı yolundan gəlir gəlsin, tək ki pul gəlsin. Mən bu məlumatı dünən üçə gecə dəqiqləşdirəndən sonra qərara gəldim ki, bu ölkənin hüquq mühafizə orqanları var, bu ölkənin prezidenti var,
Bu ölkənin prezidentin köməkçiləri var. Bu ölkədə hüquq mühafizə orqanlarına nəzarət edən şəxs var, səlahiyyətli şəxslər var. Bu ölkənin dövlət təhlükəsizlik xidməti var, baş prokurorluğu var. Məcbur olduq, nasıl ki bu hadisə rayon ərazisində olub, rayon ərazisində örtbasız olmadı. Mən də bir vətəndaş kimi məcburiyyət qarşısında qalaraq Azərbaycan Respublikasının prezidenti İlham Əliyev cənablarla möhtərəm birinci vitse-prezident Mehriban xanım Əliyeva, hüquq mühafizə orqanlarının nəzarət şöbəsi, şöbəsinin rəisi, prezidentin köməkçisi Fadəl Əskərov cənablarla, hörmətli nazir sədrimiz Dövlət Təhlükəsizlik Xidmətinin sədri Əlin Ağayev cənablarla və baş prokuror Kamran Əliyev cənablarla xahiş edirəm ki, həmən bu vurğuladığım halı Sincan rayonu 3 saylı orta məktəbində baş verir və bunu araşdırılsınlar. Hətta deyərdim ki, bu işlə əlaqədar orada səhv eləməmsə təsərrüfat şöbəsinin müdürü işləyir Cavid Mustafayev. Bunun da deyəsən məlumatı var, əlbədə o işdə olub. Özə Cavid Mustafayev indi yox, çoxdan işləyir. O yüzden də adlı sədalarlığım, çox hörmət elədiyim nüfusçu şəxsə, dövlətin səlahiyyətli şəxsə, sizdən artıq dərzi xarş edəm ki, bu hadisənin əlaqədən Sincan rayon prokurorluğu və polis şöbəsində yox. Şəxsən baş prokurorluq və dövlət tərkəs xidməti özü bu işlə məşğul olsa çox gözəl olar. Ümid edirəm ki, etdiyim bu müraciətlə əlaqədən, həmən silah oğurluğuna əlaqədən, həmən məktəbdədir ki, bütün qanunsuzluqlar da ifşa olunub üzə çıxacaq. Çünki həmən məktəb elə bir vəziyyəti qurulub ki, elə bir vəziyyətdə alınıb ki, daha deyiləsi deyil. Özdə silahlar da sərf eləmsə Rəfail Hacıyevin dövründə, Rəfail Hacıyev təhsil şöbəsinin müdür işlədiyi dövrdə uğurlanıb. Maraqlısı da oldu ki, sən necə təhsil şöbəsinin müdür işləmirsən ki, həmən dövrdə kim məktəb direktoru olub, o da bana araşdırılsın, siz necə səlahiyyətli şəxs ki, rəhbərsiniz ki, siz bu barədə Prezident Administrasiyasına və Dövlət Hüquq Mühafizə Orqanlarına şikayət eləməmsiniz. Yəqin, ümid edirəm ki, bu silahların itməsində onların dəli var. Bəlkə də o silahlarla yüzlərlə cinayətlər törədib. Hansı ki, bugün ölkə ərazisində diqqətlə nəzərə yetirsək, yüzlərlə ölüm işləri var, heç birini aça bilmirlər. Silah kimi aiddir tapılmır, silah özü tapılmır, kim törədib tapılmır. Bəlkə də hələ o iki silahla törədib bu cinayətlər. O iki silahla bəlkə də günahsız insanları qətlə yetirib. Durub mən, dostum Məhərrəm Ubeyşəndə, bu cür qanunsalları, şikayət edəndə, ictimaiyyətin nəzərinə çatdığında, Prezident Administrasiyasına, hüquq mühafizə orqanlarına nəzərinə çatdığında qadılanı. O bəzi paketliklər var, bəzi bələdiyimdə üzüksəm, quyruq bulayan tulalar var. Dururlar, öz mənafi xeyirlərinin nə var ki, ayda rayon icra hakimiyyətinin müavini ya kimlərsə bunların ağzına 5 tuma pul atır, bunların adını sallıtdırıb özlərinin yaxınlarının adını işə, İşə gedmədən pul alırlar. Bunlar başlayırlar saxta profillərlə. YouTube kanalında girib bizim özümüzü həm tənqid təhqir edirlər, bundan başqa da ailə üzvlərimizə sataşırlar. İndi də mən deyirəm ki, həmən şəxslərə. İkisini vurğulayacağım. Azad Əliyev və Kamil Əliyev. Sənin kim olduğunu qəşəm biləmə. Növbəti qadrıdan mən sənə hər şey açıqlayacaqam. Və xahiş edirəm ki, bunların bu qanunsuz əməllərinin araşdırılmasından ötürü bunların bələdiyimdə hansı ki, bu silahın oğurlamasına əlaqədar kim ki cinayət işinə cinayət törədib, həmən şəxslərin cinayət məsuliyyətinə cəlb olunması, həmən şəxslərin birbaşa dövlətə ziyan vuraraq, dövlətdən külli miqdarda mənimsəmələr etməsini, hətta belə deyərdim ki, həmən şəxslər kimlər və neçə nəfər olubsa fərqi yoxdur. Həmən vaxtı təhsil şöbəsinin müdürü işləyən, həmən vaxtı məktəb direktoru işləyən şəxslər də araşdırılsın, üzə çıxarılsın və onlar cinayət məsuliyyətinə cəlb edilsin. Bir daha təkrarən, möhtərəm prezident, hörmətli birinci vitse-prezident Mehriban xanım Əliyeva, prezidentin köməkçisi hüquq mühafizə orqanlarına nəzarət şöbəsinin rəisi Fadəl Əskərov, Əlin Ağayev cənabları, və baş prokuror Kamran Əliyev sizdən xahiş edirəm həmin bu işlə əlaqədar
Sezan rayonu 3 nömrəli orta məktəbində oğurlanan silahların üzə çıxarılmasından kimlər tərəfindən oğurlandığını aşkar edilməsinə ötürü kömək edəsiniz. Diqqətinizə görə təşəkkür edirəm və minnətdaram.